Qisasa meyilli olan bürc, oxatan. Sevgidə dəyər verən bürc, oxatan. Aldatmayan bürc, oxatan. Oxatanların böyük ürəyi olsalar da qisasa çox meyilli olan insanlardır. Unutma. Sən oxatanı sev, dəyər verəcək. Oxatana sadiq ol, bir ömür sənə sadiq olacaq. Amma bir oxatan bürcündə olan insanlarla prinsip aparma. Qəti. Bax burada bu zalda oturanlara da deyirəm. Çünki elə bir zərbə vurar ki sənə, ən gözləmədiyin və ən xoşbəxt anın olar bədbəxt. Oxatanların incə bir ruhları var. Onların ürəyinə girən yol bizə nədən keçir? Sadəcə xoş bir sözdən, amma bir dənə belə cümlədən. Nə vara, nə dövlətə, nə maddiyyata baxan insan deyirlər. Bədbəxtlər ona görə bu günlərdə xəyanəti görə-görə gəlirlər. Oxatanı sahiblən ay camaat, sevin. Oxatan bizən nədir? Sənə elə bir dəyər, elə bir sevgini yaşadacaq ki, ömür boyu xoşbəxt olacaqsan. Amma oxatana bir zərbə vursan, qisasını da